Allahın adı və yadı ilə sizləri salamlayıram. Mən İbrahim Vəliyepur, Ustad Xoşnamın, Məhərrəm Vəliyepurun oğluyum. Mənim atam 1397, 8-ci ayın 19-unda Şənbə günü nahar üstü 3 nəfər əmniyyət nüvrləri tərəfindən Əmirəqız məhəlləsində tutuqlandı. Oradan öz şəxsi evinə yollandırdılar. İbrahimlikdə gediblər və bir evi axtarandan sonra, neçə bir saat axtarandan sonra bir yazı, əl yazılarından və bir kitabdan sonra bunu naməlum yerə yollayıblar. Naməlum yerə yollayandan sonra biz neçə gün bundan xəbər alamadıq. Və mən o iz bu izi axtarandan sonra mən yolladılar ki, meydanı Azərbaycanda Dağqüstəliyə, ki, oradan eləyə bilərsən, oranın kubludur, oradan eləyə bilərsən, xəbər alasın. Mən oraya gedəndən sonra mənə dedilər ki, sənin azanlı binabın şovə ikisi Dağqüstəlisindədir. Mən tez getdim oradan görəm nə xəbər və yetişəndən sonra binabın Dağqüstəlisinə qazı mənə xoşbəxt eləmədi. Sadəcə mənə fəqət bunu dedi ki, sənin azanın indi burada dəyik yollamışıq Təbrizin sipahın ittilatına. Mən dedim ki, eləyə bilirəm onunla bir telefonu heç olmasa danışam. Dedilər, yox, eləyəməzsən. Geçsən də sipahın ittilatına, heç səni oraya qoymazlar. Neçə gün səbr eləyəndən sonra sipahın ittilatına yollayacaq Mərəvanın zindana. Orada fəqət eləyə bilərsən, görəsən. Mənim azanım heç bir təşkilata bağlılığı yoxdur. Sadəcə o bir dana ədəbiyyatçıdır və şairdir və bir xas şeyi yoxdur. Mən istədim ki, səsimi burdan bütün dünyaya yayam ki, mənim atam suçsuzdur. Təşəkkür edirəm, yorulmaz.